şeyi göstereyim. Baxın, kabelleri değişirler. Kabelleri değişmek için yolu kazırlar. Baxın. Gördünüz mü? Baxın, bu gördüğünüz daşların hamısını həmin o yerden baba düzülmüşdü də. Oradan çıxardıblar səliqəli şəkildə, düzüblər yolun qırağına. İndi bu kabeli değişirler. Həmin bu kərpicləri təzdən yerinə bastırırlar. Bax, bütün yol boyunca. Yəni buradan bir dənə kərpici sındırmırlar. Eyni kərpici yerinə bastırırlar. Yadınızda o günlərim çəkmişdim sizi. Çünki burada söküblər kabeli değişirler. Daşları düzmüşləri yolun qırağına. Baxın, həmin daşları kabeli değişib öz kesilirdə bu tədər vurulub yerinə. Təzdən öz yerinə nətər düzdülərsə elə bilir ki, belə şey olmamışdı. Baxın, bir dənə də kərpici israf eləmədilər ha. Bir ədəd belə. Bağışlayın, küləkdir. Səsim yəqin pis gəlir. Bax, ona görə də Almanya iqtisadiyyatı inkişaf edir. Çünki bunlar adi bir kərpicə qənaət edirlər.